Yağış yağır, əks eləyir gür damlalar. Sıra sıra, inci inci nur damlalar. Göydə iki qara bulud toxuşaraq, İldırımlar şaqqıldayır, şaraq, şaraq. Quşlar uçur yuvasına pırıl pırıl. Şırıldayır nəvazılar, şırıl, şırıl. Çaxnaşmada göy üzündə ildırımlar bir-birinə dəydi. Baxın, qaldırımlar dönmələrdə durana bax, qaçana bax. Qaldırımda o balaca oğlana bax. Öz döşündən yeni sözlər toxuyaraq, ayağını şaqqıldadır oxuyaraq. Gürə-gürə bir qız qaçar o səkidən, ürəkciyi xali deyir səksəkidən. Yağ yağışım, yağ sel ol ya, sırma sırma tel tel ol ya. Yağ yağışım sellənərək, sırmalanıb tellənərək. Zümzümənlə şirin-şirin dillən yağış, küçələrdə uşaq kimi verilən yağış. Bunlar keçər, çırpsın səma köksüm kimi. Ey ildırım, səs ver mənə səsim kimi. Yağ ey yağış, fikrim kimi, hissim kimi. Uzaq yaxın çöllərə yağ, ölkələrə, ellərə yağ. Yağış, yağınlar, rəqs eyləyir, gör damlalar. Sıra, sıra, inci, inci, damlalar.